Tarix İnstitutu və Asan Radio təqdim edir. Azərbaycan tarixi. Azərbaycanda İslamın qəbulu, müsəlmançılığın yayılmasının izlərini ilk Ərəb yürüüşləri dövründən etibarən izləmək olar. Tarixi mənbələrdə belə yazılır ki, Ərəb dəstələrinin birində rəhbər olan Əbdülrəhman ibn Rəbiyə Dərbəndə girir. Dərbənddə həmin dövrdə Mehranilər sülaləsindən olan Şəhribəraz hakimiyyətdə idi. Lakin Şəhribəraz hakimiyyətə devrilən Ərəblərə üstün gələ bilmir. Şəhribəraz Əbdürəhman ibn Rəbiyyəyə tabe olmaq üçün şərt qoyur. Həmin şərtin əsası da cizye vergisindən azad olmaq şərti ilə Ərəb ordusunun tərkibində ümumi düşmənə qarşı vuruşmaq idi. Cizye verginin nə olduğunu Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun aparıcı alimçisi Rəşad Mustafa izah edir. Cizye can vergisi idi. Müslümanlar deyildi ki, biz sizi qoruyuruq buna görə amma siz orada iştirak etmirsiniz. Və ilk dəfə olaraq İslamda cisliyə almamaq şərtiylə başqa xalqdan olan insanların orduda vuruşması müqabilində belə bir şey təklif olunur. Zimmi dəstələri yaranır. Yəni ki başqa insanlar vergi verməsin, amma orduda vuruşsun. Belə bir hal tətbiq olunur və bu Azərbaycanda tətbiq olunan yenilik idi. Zimmi isə həmin o vergini vermək istəmir dinini də dəyişmir, amma ərəb orucunda deyir ki, mən sizin orduda iştirak edərək öz zənamı özüm qoruyaram. İslam xilafətin yürüüşlərindən etibarən Azərbaycanda yayılıb möhkəmlənməyə başladı. Bunun səbəbi ilk yürüüş edən müsəlmanların sadəliyi və ədalətidir. Əbdurrahman ibn Rəbiya ilə Şəhri vəz arasında baş verən görüşdən sonra Şəhri bəraz onun hakimiyyətini qəbul edir. Həmin görüşü tarixçi alim Rəşad Mustafa belənəqlidir. Şəhri bərazın bir dənə e, hadisəsi var. Şəhri bəraz əlində çox qiymətli bir üzük olur. Həmin üzüyü göstərir Əbdurrahman ibn Rəbiyəyə. Əbdurrahman ibn Rəbiyə deyir ki, bu nə üzükdür? O deyir ki, bu üzük bu dərbəndən daha dəyərli bir üzüydü. Çünki biz onu deyir, bu qalanın o biri tərəfindən gətirmişik. Əbdurrahman ibn Rəbiə üzüyə baxıb ona qaytarır, deyir: "Qalanın o biri tərəfi haqqında daha nə məlumat bilirsən? O bir sıra məlumat verəndən sonra deyir ki: "Sən əgər bu üzüyü dir Xosrov nəslindən olan birinin əlinə düşsəydi, o bu üzüyü məndən almamış əl çəkməzdidir." Nə vaxta qədər ki, deyirsiniz, bu ədalətlə dir davam edəyəcəksiniz, deyir. Onda isə qarşınızda deyir, heç kim ala bilməyəcəyi. Bu tarixa qədər Türklər, Xəzərlər Daim Sasanlılarla döyüşmüş, Sasani hakimiyyəti altında olan yerli əhali isə onların vergi siyasətindən çox əziyyət çəkmişdilər. Yeni gələn xilafət hakimiyyətinin sayəsində isə xeyli yumşalmalar var idi. Ədalətli idarəetmə və İslamla tanrıcılıq inancının çox yaxın olması yerli xalqın müsəlmançılığını rahat şəkildə mənimsəməsinə səbəb oldu. Layihənin ideya müəllifi və prodüseri Əmin Musavi. Mətn hazırladı Ayida Eyvazlı. Səslendirdi Vüsal Murtuzəliyev. Montaj: Zamiq Babayev. Redaktor: İlkin Kərimov. Tarix İnstitutu və ASAN Radio təqdim etdi. Azərbaycan tarixi. Baş məsləhətçi, akademik Yaqub Mahmudov.